Birləşmiş Ərəb Əmirliklərinin Səidəti qəzeti bu ölkənin vətəndaşları üçün Qurban Bayramında ən yaxşı turizm marşrutlarının Bakı və Omanın sərələ şəhərləri olduğunu yazıb. Məqalənin müəllifi Bakının ecazkar mənzərəsi, görməli yerləri, Qız Qalası, Alov Qüllələri, Bulvarı, Fəvvarələr Meydanı və tarixi məkanları barədə ətraflı məlumat verib. O, həmçinin Azərbaycan paytaxtının əcnəbi turistlər üçün ən təhlükəsiz şəhər olduğunu diqqətə çatdırıb. Bildiyiniz kimi, Birləşmiş Ərəb Əmirliyindən eləcə də bir çox körfəz ölkələrindən bir çox sayda turistlər gəlir Azərbaycana. Bu da nə ilə əlaqədərdir? O ilə əlaqədərdir ki, bu ölkələrə sadələşmiş viza rejimi Azərbaycan tətbiq edib. Yəni, bu ölkədən gələn vətəndaşlar Azərbaycana gəldikdə birbaşa vizanı məhz hava limanının özündə rahat şəkildə alırlar. Bundan əlavə, birbaşa hava reislərimiz olduğuna görə də Ərəb ölkələrindən Azərbaycana çox rahatlıqla turistlər səyahət edirlər. Digər bir amil də var ki, çox vacib amildir. Birincisi, Azərbaycan çox gözəl infrastrukturu olan, çox gözəl bir ölkədir onlar üçün. Nəyə görə? Çünki birincisi, biz müsəlman ölkəsiyik. Ərəblər üçün bu çox vacibdir. İkinci məqam odur ki, Azərbaycanda onlar üçün çox gözəl şəraitlər yaradılıbdır. Gözəl otellərimiz var, gəzməli yerlərimiz çoxdur. Ən çox da yay vaxtı, yəni Ərəb ölkələrinin daha çox Azərbaycana nəyə görə turistlər səfər edirlər? Ona görə ki, Ərəb ölkələrini bildiyiniz kimi yay vaxtı çox isti keçir havalar, amma Azərbaycanda biraz nisbətən o ölkələrə sərin keçir havalar. Ərəb ölkələrinə gələn turistlər bir həftəlik, əgər tur paket götürürlərsə, onun hardasa 2 günlük Bakıda qalırlar. Qalan 3-4 günlük onlar tərcih edirlər Azərbaycanın bölgələrinə. Bakı ilə yanaşı Birləşmiş Ərəb Əmirlikləri nəşri Omanın Sərələ şəhərini də ən yaxşı turizm istiqaməti kimi təqdim edib. Paytaxt Muskatın 1000 kilometrliyində yerləşən bu ecazkar məkan özünün qədim tarixi abidələri ilə məşhurdur. Aşif Şikərim Nelson Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.